Herkese salam, kanalıma hoş geldiniz. Bugün sizlere çok tatlı, yumuşak kek resepti paylaşacağım. Onu da qeyd edim ki, stakan ölçüm 200 ml'dir. Buyurun başlayaq. İlk önce bize lazım olacak 2 stakan yarım ələnmiş un, 1 stakan yarım şeker tozu, 3 ədəd yumurta, 1 stakan ılıq süt, yarım stakan duru yağ, 1 yemek kaşığı kakao, 2 yemek kaşığı xama, 1 paçka vanil ve 1 paçka qabartma. Eğer isterseniz, xama ve kakaonu istifadə etmeye bilirsiniz. İlk önce yumurtanı ve şeker tozunu ağarıp köpük olana kadar çalırıq. 5 dakika çaldıqdan sonra bura vanili ve duru yağı əlavə edib karıştırırıq. Sonra isə ılıq südü əlavə edirik. Sonda isə unu və qabartma tozunu qarışdırıb, hissə isə əlavə edib mikser ilə çalırıq. Keks xəmirindən biraz ayırıb, üzərinə kakaonu əlavə edirəm. Mən keksləri iki fərqli formalı qablarda pişirəcəm. Siz istərsəniz tək formalı qabda da pişirə bilərsiniz. Hər iki qabın içinə həm kakaolu, həm də sadə keks xəmirindən əlavə edirəm. Hazırdır. İndi isə öncədən qızdırılmış 170 dərəcəli sobada pişirirəm. Kekslər pişdi. Tam soyuduqdan sonra qabdan çıxardıram. Çox rahat hazırlaya biləcəyiniz və çox dadlı yumuşaq kekslər alındı. Sizlər də hazırlayın. Videonu sona kadar izlediğiniz için her birinize teşekkür ederim. Kanalıma abone olmayı, videoları like etmeyi unutmayın. Helalik.